Möhtərəm müsəlmanlar, hansı eyiblər olarsa o heyvanı kesmək icazəli deyil. Onlardan birincisi qurbanın gözünün birinin açıq aydın kör olması və bilinir ki gözü görmür. Belə olarsa onu qurbana kesmək icazəli deyil. Amma cüzi zəiflik olarsa, hansı ki bu eyib kimi bilinmir, belə olarsa onu qurbana kesmək icazəlidir. Ondan sonra başqa bir xəstəliyi, açıq aydın bilinən başqa bir xəstəliyi varsa, yenə icazəli deyil. Ayağında açıq aydın axsaqlıq olarsa, qurban kesmək icazəli deyildir. Amma axsaqlıq bilinmirsə, ayağında axsaqlığı çox cüzidirsə, azdırsa və o da bilinmirsə, bu zaman yenə kesmək icazəlidir. Ondan sonra dördüncüsü şiddətli şəkildə sümükləri zəif və cılız olmamalıdır. Belə heyvan da kəsilməsi icazəli deyildir. Amma qulağında və buynuzunda və yaxud da quyruğunda hər hansı balaca bir eyib varsa, onu kəsmək bəyənilmir. Amma kimsə kəsərsə, onun qurbanı qurban olaraq keçərlidir.